Elvin Firidinoğlu Ruhumun Səsi adlı şeirlər kitabında deyir: Maraq dolub bu dünyanın hər günü, ömür hasar, biz sökürük hör günü. Günəşə bax, bax doyunca gör günü, gecə düşüb, qaranlıqda itəcək. Bahar gəlir, ətrafımız bəzənir, yaşıl xalı dağ dərəyə döşənir. Müddəti var, bizə gözəl görsənir, payız olub, sarılıqda itəcək. Cavanlıqdır bu dünyanın neməti, yaxşı xərclə, təkrarı yox sərvəti. Zamanında bilinməsə qiyməti, vaxt ötəcək, qocalıqda itəcək. Sevgilərə şahidlənər ürəklər, duyğu dolar, sehirlənər ürəklər. Bilən zaman kədərlənər ürəklər, məhəbbəti ayrılıqda itəcək. Kasıblıqla varlılığın fərqi çox, İnsanoğlu çətin olar gözü tox. Kimsənin varidat apardığı yox, dünya malı ortalıqda itəcək. Az da olsa bu dünyada var yerim, qismətimdir şairliyim, şeirim. İbrət olar oxuyana sözlərim, oxunmasa ortalıqda itəcək.